Diqqətli olaraq hər zaman vətəndaşlarımızın problemi ilə yaxından tanış olub işıqlandırırıq. Bu dəfə kanalımıza şikayəti ilə müraciət edən Neftçala rayon sakini Şəhid Dadaşov Elvin İmanqulu oğlunun dayısı Hacıyev Rasimdir. Rasim bəy 32 ildir çalışdığı müəssisədən iş yoldaşı Qafarov Ceyhun tərəfindən müdiriyyətə yalan ifadə verdiyinə görə azad olunub. Gəlin problemi şikayətçinin öz dilindən eşidək. Mən Hacıyev Rasim Şücayət oğlu Neftçala rayonunun 6-cı məhəlləsində yaşayıram. Mən 1988-ci ildən neft şirkətində işləmişəm, 32 ildə işləyirdim. Hər hazırda məni şərli işdən azad ediblər. Özüm 93-də gedmişəm, 96-da Qarabağdan ehtiyata buraxılmışam. Yenə işimə davam eləmişəm. Məni haqsız yerə şərli işdən çıxartdırıblar. Qafarov Ceyhun, qurban olur, işdən çıxartdırıb. Amma bu haqsızlıqdır. Mən hər bir yerə müraciət eləmişəm, məktub yazmışam. Baxılmır. Biz cənab prezidentimizin qərarı var. Veteranlardır, əllərdir, şəhid ailələridir. Bunlara toxunulmasın, bunlara işlə təmir edilməsin. Amma haqsızlıq baş alır gedir. Mən hər bir yerə orqanlara müraciət eləmişəm. Mənim işimə baxılmır. İkinci Qarabağ müharibəsində yeganə bir daha oğlum var. Onu da özü könüllü gedib. Sinahın üzərində manqı komandir olub, hər hazırda qazıdır, nə baxılmır, o da işsizdir, mən də işsizəm. Əgər belə mən, vətən mənimdirsə, mən içindirsə, mənim oğlumdirsə, mən niyə görə hər hazırda mən işsiz qalmışam? Mənim müdiriyyətim axırıncı dəfə mənə məktub yollayıb ki, bunun işinə baxasın, budur. Hər hazırda yenə də baxılmır, aşağı orqanlar baxılmır. Cənab prezidentimizin həmişə yanında olmuşuq. Döyüş zamanı oğlum da, mən də həmişə demişik ki, biz prezidentin həmişə yanında olacaq. Vətənimizin yolunda canımızı qoyacaq. Hər hazırda şəhidim də var. Bacım oğlu şəhiddir. Dadaşov Elvin. Bacım uşaqları hər hazırda bir yerdə oradadır. Qardaşım uşaqları hər hazırda oradadırlar. Amma mənim şikayətimə heç kim baxmır. Xahiş edirəm cənab prezidentimizdən. Mənim bu şikayətimə baxsın. Məni işimlə təmin eləsin. Hər hazırda 7000 mənim borcum var onu banka. Mən niyə verim? 5 dənə ailə saxlayıram. Oğlumun ailəsi, oğlum işsiz, mən işsiz. Mən nə qayrım? Bir dəqiqə mən kimə müraciət edeyim? Ümid edirik məsələ ilə bağlı Neftçala rayon Operativ Company LTD rəhbərliyi tərəfindən lazım olan addım atılacaq.